Rahim ve bihi nestaîn innehu hayrun nâsirin ve mu'în. Sallallahu ala seyyidina ve nebiyyina ve âlihi tâhirin ve lanetullah ala a'dâihim ecmaîn min el-ân ilâ likâ'i yevmiddin. Nahmeduhu ve nestaînuh. İrad ve işgallara cevap ki neçə dənə şübhə ünvanında bizim əqidəmizə iradlar gətirirlər, onların üçünə cavab verdi. Dördüncüsü də o irad və şübhə ki deyilirdi bizim əqidəmiz barəsində, Allahı mötəqid olanların barəsində. Bu idi ki, deyirdi, sizin Allaha əqidə bağlamağınız və Allaha qəbul eləməyiniz bugünkü elmi və təcrübi məsələlərin bəziləri ilə, yəni bugünkü elmi naliyyətlərin bəziləri ilə ziddiyyət təşkil edir. Bu mənada ki, məsələn, kimyada sabit olubdur ki, maddənin və enerjinin miqdarı həmişə sabitdir. Nə azalmır, nə çoxalmır, dayanır. Və buna əsasən də, biz siz də mötəqidsiniz ki, Allah-u Teala varlıq aləminin hamısını yoxdan yaradıb. Allah-u Teala varlıq aləminin hamısını yoxdan yaradıbsa, biz də görürük ki, maddə və enerji nədir? Sabitdir. Bəs bu necə yoxdan yaranıb? Bu sabitdir. Sabitdirsə deməli həmişə olub da, qədim olub. Bəs bu nəticədə də sizin bu əqidiniz düz gəlmir. Yəni bu belə deyirlər ki, kimyada sabit olub ki, maddə və enerjinin miqdarı həmişə sabitdir. Bu mənası budur ki, bunun həmişə bu olub. Sonradan yaranmayıb, yaradılmayıb. Və siz də deyirsiniz ki, Allah Taala hər şeyi yoxdan yaradıb. Amma görürsünüz, bu elmi təcrübə ilə ələ gələn bir şeylə ziddiyyəti vardır. Əgər Allah Taala bunu yoxdan yaradıbsa, bu ki sabitdir, bu özü sübut eləyir ki, mən həmişə olmuşam. Belə bu iradə eləyirlər. Bəs biz də cavabında bunu neçə dənə ya məsələn deyirlər ki, bu təbiət şünaslıqda sabit olubdur ki, diri varlıqlar nədir? Cansız varlıqdan əmələ gəliblər və tədricən də təkamül nəticəsində gəlib bunlar, məsələn, insan əmələ gəlib. Halbuki Allah tanıyanların əqidəsi budur ki, bütün varlıqların hamısını Allah Taala ayrı-ayrı yaradır. Yəni əslində İki dənə şübhə var burada. Biri budur ki, siz deyirsiniz Allah hər şeyi yoxdan yaradıb. Halbuki məsələn maddə və enerjini kimya sabit eləyir ki, sabitdir, dəyişmir, miqdarı çoxalmır, azalmır. Bəs bu da dəlalət eləyir ki, bu maddə və enerji ki, neçə min illərdir, dəyişmir, deməli elə əvvəldən də olub. Bunlar yoxluqdan vücuda gəlməyib. Biri də budur ki, biz deyirik, nədir? Diri mövcudatlar cansız mövcudatlardan əmələ gəlib. Necə? Cansız mövcudatlar olub, sonra yavaş-yavaş təkamül eləyib, inkişaf eləyib, gəlib canlı mövcudatlar yaranıb. Amma sizin əqidiniz budur ki, Allah Taala hər şey ayrı-ayrı yaradıb. Canlını da ayrı yaradıb, cansız da ayrı yaradıb. Amma biz sübut eləyirik ki, canlıların hamısı cansızlardan yaranıb. Əqidələrimiz başqadır. Biz bunlara cavab veririk. Birincisi budur ki, maddə və enerjinin qalmaq qanunu, yəni bu ki, maddə və enerji daim sabitdir, qalır və heç də dəyişiklik olmur. Bu bir dənə elmi və qanuni, təcrübi bir elə bil qanun ünvanında ancaq qabili təcrübə olan maddələrin barəsində mötəbərdir. Yəni bu ki, sən deyirsən, maddə və enerji sabitdir, dəyişməzdir. Hə? Buna əsasən də Allahın onu yoxdan var eləməyin heç bir dəlilimiz yoxdur. Biz də cavabında deyirik ki, bu dediyin söz, amma ancaq o varlıqlar ki, laboratoriyaya girib orada üstündə təcrübə apara bilinir. O cürə varlıqların maddəsində sabitdir. Məsələn, sən maddə ilə enerjinin üstündə təcrübə apara bilirsən, oradan da sabit görürsən ki, bu daim sabit qalıb.
Və buradan da çıxardırsan ki, bunlar yoxdan yaranmayıb. Ancaq bunların barəsində sən bu fikri yürüdə bilərsən. Amma buna əsasən gəlib sən heç bir fəlsəfi məsələni həll eləyə bilməzsən. Ki, aya, maddə əzəli və əbədidir, enerji əbədi və əzəlidir, bunu sabit eləyə bilməzsən. Çünki sən maddə və enerjinin bugünkü sabit vəziyyətindən danışırsan. Amma və onun maddi və maddi xüsusiyyətdə olmağın şey eləyə bilirsən də sən təcrübə eləyib onu subut eləyə bilirsən. Amma bu maddə və enerjinin o fəlsəfi baxışdan, fəlsəfi cəhətinə girişə bilmirsən. Niyə? Çünki məsələn əbədi və əzəli olmaqlıq maddənin xüsusiyyətini təcrübə eləməklə əmələ gəlməz. Bu fəlsəfi bir məsələdir, əbədiyyət və əzəliyyət. O hissəsini nə edə bilməzsən sən? Gəlib bu təcrübə, təcrübi elmlərin vasitəsilə subut eləyə bilməzsən. Bu bir məsələ. Bir də bəzi varlıqlar var ki, heç məsələn, maddə və enerji kimi döyür ta sən onun üstündə nə edəsən, təcrübə apararsan. Bir cavab. İkinci budur ki, maddənin nədir? Məcmusunun sabit olması və enerjinin məcmusunun sabit olması onun, yəni biz ki deyirik, maddə sabitdir, siz ki deyirsiniz və enerji sabitdir. Bu sözlərin əslən onların Allahdan ehtiyatsız olmağına nədir? Dəlaləti yoxdur. Əksinə, bəlkə də biraz artıq ehtiyaclı olmağına. Yəni, həm bunu yaradıb, həm də sabit saxlayır. Məlum. Deməli, bu, ki, sən deyirsən, maddə sabitdir, enerji sabitdir, pəs nəticədə də bunların Allaha heç bir ehtiyacı yoxdur. Bu qanunu sənlə heç bir şey, yəni öz fikriyi subut eləyə bilmirsən. Bəlkə də hər nə qədər dünyanın ömrü uzun olsa, maddənin ömrü uzun olsa, daha çox yaradana ehtiyacı var. Ola bilər, məsələn, bir şeyi düzəltməyə, düzəlməsində düzəldənə ehtiyacı var. Amma bir şeyin həm düzəlməsində, həm də yaşamasında, qalmasında nə olsun, kiməsə ehtiyacı olsun. Bəs bu ikinci variantın ehtiyacı birinci variantdan daha çoxdur. Ona görə sən ki deyirsən, maddə sabitdir, enerji sabitdir, bəs bunun yaradana ehtiyacı yoxdur. Sabitliyin yarana ya da yaradana ehtiyacı olmaqla heç bir ziddiyyəti yoxdur. Yəni, bu maddə sabitdir, deməli, yaradana ehtiyacı yoxdur. Əslən, bu qəbul olması bir dənə məsələ döyür. Niyə? Çünki məlulun illətə olan ehtiyacının meyarı onun zatən bağlı və ehtiyaclı olmasındadır. Nəinki baş verib, sabit qalmaq, dəyişilməmək zaman və müddətində olsun, məlum. Yəni, hər hansı bir varlığın elə bil, yaradana ehtiyaclı olması bağlıdır onun zatən, yəni hər bir məlulun illətə bağlı olması bağlıdır onun zatən ehtiyaclı olmasına. Nəinki ömrünün uzun olmasına. Pəs bunun ömrü uzundursa, bunun yaradana ehtiyacı yoxdur. Qısadırsa, yaradana ehtiyacı var. Və yaxud əvvəlin bilirik nə vaxt yaranıb, onun məsələn, hə, ola bilər deyək ki, bu vaxt. Amma bəzi şeyin əvvəlin bilmirik, açan yaranıb, deməli, bunun yaradana ehtiyacı yoxdur. Yox, meyar orada o deyir. İllətin, məlulun illətə mehtac olmaqlığı, bunun nədir, yaranma tarixinin bilinməməsi və bilinən zamanda da daim sabit qalması. Meyar o deyir. Meyar onun zati ehtiyacıdır. Görək, bu şey özü-özün yarada bilər ya yarada bilməz. Məlum, meyar budur. Ona görə də bunun sabit və daimi olması onun Allahdan ehtiyacsız olmağına nə eləmir? Dəlalət eləmir. Başqa bir sözlə desək, maddə və enerji, deməli, dünyanın maddi illətini təşkil edirlər, faili illətini təşkil eləmirlər. Yəni, bu şeyin, baxın, bu mizin düzəlməsində taxtanın, dəmirin rolu
bunun tərkibin təşkil eləməkdir, materialın təşkil eləməkdir. Amma bu taxtanın miz formasına gəlməsində bir failin əli vardı. Ona görə heç vaxt bu mizin, taxtasın, dəmirin, qulpun, cəftəsin bu mizin düzəldəninin olmamasına dəlil tuta bilmərik. Bunlar ancaq nə qədər böyük olsalar deyərik ki, bunun tərkib hissəsidir. Amma bu tərkibi bir yerə yığan yoxdur, ona dəlalət eləmir. Məlum. Üçüncü də budur ki, maddə və enerjinin miqdarının sabit olması onun təzədən, sonradan vücuda gəlməsinə və yaxud da ki, onların artmasına, azalmasına əslən nədir? Lazım tutmayıbdır. Yəni bu ki, maddə və enerjini biz həmişə sabit görmüşük. Bunun mənası budur ki, bu heç vaxt vücuda gəlməyib, sonradan vücuda gəlməyib, əzəliymiş. Və yaxud biz ki, bunu həmişə belə sabit görmüşük. Bunun mənası budur ki, heç vaxt bunun miqdarı nə azalmır, nə artmır. Heç kim bu iddianı eləyə bilməz. Ona görə biz bir adamı ki, ömrümüz boyu milyon dəfə görmüşük oyaq vaxtı, bunun mənası budur ki, bu adam heç vaxt yatmır. Ya məsələn, biz 10 dəfə gəlmişik, bir nəfər axtarmışıq, nədir? Görmüşük ki, bu yatıb. Bunun mənası budur ki, bu heç vaxt oyaq qalmır, oyaq olmur, həmişə yatır. Ya məsələn, biz bir dənə bulağa getmişik, daim ağzına qədər su ilə dolu görmüşük. Bunun mənası budur ki, bu su, bulağın suyu artmır və azalmır. Və yaxud biz elə gözümüzü açandan bir şeyi burada görmüşük. Bunun mənası bu deyir ki, bu həmişə burada olub, sonradan nə olmayıb? Vücuda gəlməyib. Ola bilər bu, artır da, azalır da və ola da bilər bunu bizim yaşımızdan qabaq gətirib qoyublar bura. Bunların heç biri, yəni maddənin sabit qalması, enerjinin sabit qalması, maddənin və enerjinin yaradılışının nə vaxt olmasının məlum olmaması, bilinməməsi onun nədir? Yaradandan ehtiyatsız olmağına dəlalət eləmir. Bəli, yaradan bunu elə bir vaxt yaradıb ki, heç onda insan olmayıb, ona görə də insan bunun tarixi bilmir. Yaradan bunu elə yaradıb ki, bu sabitdir, nə artmır, nə azalmır. Əksinə, bayaq dediyimiz kimi, bunlar bunun yaradana möhtac olmağında daha çox ehtiyaclıdırlar. Məlum. Bəs hər hansı bir ondan da əlavə, bundan da əlavə bəzi varlıqlar vardır ki, məsələn ruh kimi, həyat kimi, şuur kimi, iradə kimi maddə və enerji qəbilindən deyillər və heç artıb azalma məsələsi də bunlarda yoxdur, heç tətbiq olunmur, heç düşünülmür də. Hə? Onda gərək bunların da qədimliyinə və əzəliliyinə biz neyəyək? Mötəqid olaq. Məlum. Dördüncü də o ki, ikinci işqal bu idi ki, heç bir varlıq, yəni bütün canlı varlıqlar cansız varlıqdan yaranıblar, təkamül və inkişaf nəticəsində gəliblər. Yəni, varlığın hamısı cansız olub. Təkamül, neyəyib? O nəticəsində gəlib canlıya çeviriblər. Ki, həmin məşhur Darwin nəzəriyyəsi, təkamül nəzəriyyəsidir də, ki, bütün varlıqlar inkişaf eləyə bu cürə gəliblər. Heç də Allaha ehtiyacları yoxdur. Elə bu, əvvələn bu nəzəriyyənin, bu ki, elmi nəzəriyyə hesab olunur, hələ kifayət qədər elmi etibarı yoxdur bu nəzəriyyənin. Yəni, hamı qəbul eləməyib. Bu bir. Ondan əlavə, bunu qəbul eləyənlərin özlərinin də içərisində çoxlu qəbul eləyənlər var ki, Allaha mötəqiddirlər. Bu iki. Bundan da əlavə, bir şeyin təkamül nəticəsində, məsələn, biz adi bir dənə suyu qaynadım ondan, çay düzəldirik, orada təkamül gedir, elə deyir. Ya məsələn, bir dənə ağacı əkirik, onun yarpağını qurduruq, atırıq istəkənə olur çay. Orada da təkamül gedir də. Ya bir dənə balaca heyvanı saxlayırıq, böyüdürük, doğur, bala verir, ət verir, süd verir. Təkamül gedir də, elə deyir. Bu təkamülün nəticəsində bu yeni şeylərin ortalığa çıxması
əslən nədir? Dəlildir ki, bunun ilkin maddəsi heç nəyə bağlıdır. Fərz edək ki, məsələn, insan meymundan əmələ gəlib, meymun inkişaf eləyib, sonra insana çevrilib. Əvvələn, bir dənə belə sual deyə bilərik, bəs indir ki, meymunlar niyə inkişaf eləyib, adama çevrilmirlər? Əslində, bəzi adamlar meymuna çevrilirlər, zahirən də olmasa, elə o sual da gələr də. Madəm təkamül nəticəsində belə bir şey əmələ gəlsə, bu təkamül bir dəfə də baş versin. Bu işi bir dəfə baş verib, bir dəfə də baş verə bilər də. Niyə baş vermir? Bir, içində budur ki, fərz eləyək gələ canlı cansızdan əmələ gəlib, yenə o cansızın da kiminsə tərəfindən yaradılmasına nədir? Yəni, canlının cansızdan yaranması cansızın heç kimin tərəfindən yaranmamasına dəlalət eləmir. Biz deyək ki, bəli, məsələn, fərz edək ki, qurbağa suyun içərisində olan o bəzi maddələrdən yaranıb, vücuda gəlib. Elə bu dəlalət eləmir ki, o suyun içində olan bəzi maddələr də elə daimi olub, əzəli olub, heç kimin də tərəfindən nədir? Yaranmayıb da. Əksinə, biz başqa tərəfdən baxsaq, orada onların əleyhinə dəlil tuta bilərik. Sən görürsən ki, heç nə öz-özünə yaranmır. Nəsə, nəyinsə yaranmağında səbəb olur. Elə, eyninə, məsələn, vırdığımız misalda qurbağanın o suyun içindəki olan nələrdənsə yaranmağı. Və yaxud çayın suyla o ağacın yarpağının qarışığından vücuda gəlməyə. Görürsən ki, bu nə qədər bunu birləşdirməmişdiyi bir çay adında bir mövcud yox idi. Elə, bu özü dəlildir ki, bütün mövcudatları gərək kimsə neynəsin, birləşdirsin, vücuda gətirsin. Ki, onun özünü birləşdirib vücuda gətirəndən ehtiyacı yoxdur. Ki, o da ibarətdir Allahdan. Məlum? Və sallallahu ala seyyidina və nəbiyyina və alihət tahirə.